Devam edirik değerli izleyicilerimiz. Nübar, ne oldu sana? Ben niye dondum, böyle kaldım? Nübar'la demeli sözleşmişik ki reklamdan kaydarken. Kim başlar, sen başlarsan, yoksa ben ki sözlerimiz istedim. Ben niye dondum, kaldım? Nübar, ki ben başlayacağım narata. İndi gözlerim ki başlasın. Yaxşı, başlayıram onda. Senin sözünü yürə salma. Sabahınız xeyir değerli izleyiciler. Hoş gördük sizi. Bizə yenicə qoşulmuşsunuzsa Space Səhəri izleyirsiniz və bizim qonaqlarımız tam da incə sənətdən, mədəniyyətdən bəhs etmək üçün gəliblər. Buradadılar. Ayın 9-undan itibarən siz həmin adını çəkəcəyimiz filmi kinoteatrlarda, ölkənin bütün kinoteatrlarında izləmə şansınız olacaq. Söhbət Nazik Mətləb filmindən gedir ki, Mircəlal Paşayevin Nazik Mətləb və İnsanlıq Fəlsəfəsi hekayələrinin motivləri əsasında çəkilən bu filmin baş rolunda aktyor Rüstəm Cəbrayılov oynayır və filmin baş prodüseri Hüseyin Cavadzadədir. Hər iki qonağımız da bugün bizimlədir. Hoş gəlmişsiniz, sabahınız xeyir. Bəli, hoş gəlmişsiniz, sabahınız xeyir olsun. Axı, həmişə demişik, gündəmin ən aktual mövzularını, xəbərlərini sizə çatdırırıq və elə bu filmin də treyleri sosial şəbəkələrə çıxar-çıxmaz gündəm yaratmağa başladı. Çünki çox maraqlı, belə deyək, iki obraz, iki şəxs, aktyor, aktrisa qarşı-qarşıya gəldi. Həm də əməkdar artist Gülzar Qurbanova burada oynadı və həm cavanlığını oynuyor, həm də bəli, yaşlığını belə kontrast yaratmışsınız. Çox maraqlı bir ideyadır. Mən ümumiyyətlə ən çox Farizinə xoşuma gəldi, bunu fikrimi ifadə edim. Mənim üçün wow dediyim effektlər idi. Bizdə ilk dəfə idi ki, səhv etmirəmsə, yəni pandemiyadan sonra belə bir geri dönüş film sektorunda və o effektlər, o rənglər, sanki yəni başqa ölkədə bir film izləyirdik, çox gözəldi. Ümid edirəm ki, izləyəndən sonra da, buna əminəm, inanıram da ki, izləyəndən sonra da eyni bu düşüncələrdə və emosiyalarda olacaq. Bəli, elə başlayaq filmin baş prodüseri Hüseyin Bey ilə söhbətimizə. Necə oldu ki, bu layihəni etmək qərarına gəldiniz? Bu, belə deyək, ideya hardan yarandı və çəkiliş prosesləri mən bilirəm ki, çoxdan başlamışdı və nəhayət ki, bunu artıq təqdim edirik. Sabahınız xeyir olsun ilk növbədə. Bu Nazik Mətləb filmi, Mircəlal müəllimin İnsanlıq fəlsəfəsi və Nazik Mətləb hekayələri, motivləri əsasında çəkilib və bizim Kaspiyan Media Qrupu olaraq Mircəlal müəllimin yaradıcılığına ilk müraciətimiz deyil. Bundan öncə onun Kəmtərəvlər ailəsinin hekayəsinin motivləri əsasında iki yadadan filmi çəkmişik. Və daha sonra fikirləşdik ki, o qısa metrajlı filmi daha böyük bir filmə çevirək. Çünki Mircəlal müəllimin yaradıcılığında əsas bilirsiniz ki, ideya çox önəmlidir, ideya ışıq deməkdir, o ideya bizim dövrümüzdən səsləşir. Bütün hekayələrini bir səhifəli, iki səhifəli götürsək, orada elə bir mövzular və elə bir mesajlar var ki, müasir cəmiyyətimiz üçün olduqca aktualdır. Ona görə də qərarlaşdırdıq ki, Nazik Mətləb ekranlaşsın. Aha, Rüstəm Cəbrayılov. Xoş gördük. Bəli, sizi artıq bir neçə filmdə də izləmişdi və bu da növbəti, belə deyək, fərqli bir mövzuda, fərqli bir obrazda tamaşaçıların qarşısına çıxmağa hazırlaşırsınız. Çəkiliş prosesləri haqqında, ümumiyyətlə, bu təklif sizə gələndə, gəlin başlayaq elə o mövzudan danışmağa, necə qarşıladınız? Çünki burada həm yaşlı dönəmi canlandırmalısınız, həm gənclik dönəmini obrazın. Necə idi? Mən düşünürəm ki, çox maraqlı keçib sizin çəkilişiniz. Belə deyim də, mən o qədər çətin olmadı. Niyə? Üzümü 40-anda biraz cavanlaşıram. 26-27 yaş görsənəm. Biraz yuxusuz və saqqal saxlayanda bir 35-40. Amma ondan sonraki proses həqiqətən zülüm oldu. Niyə? Çünki bir material vardı, onu dərini belə dartırdılar, o material vurdular, bıraxan kimi yığılırdı. Bir 10 üstündə fenlə, bir zülüm oldu. Yəni, niyə görə? Çünki normalda həmin o formadakı grim normalda 5 saat, 6 saat qalmaq ehtimalı. Bizdə biliyorsan 24 saat qalırdı. Eyni zamanda soyuq, eyni zamanda həqiqətən biraz çəkiliş prosesləri çox çətin oldu. Yəni, -2 dərəcə, -3 dərəcə, yəni çox asan deyil mimikalar göstərmək, sevgini göstərmək, o baxışı göstərmək. Amma mənə deyək ki, ümumilikdə uğurlu bir film olacaq. Biz çalışdığımız qədər çalışmışıq və inşallah insanlar da sizlər də baxıb dəyər verərsiniz. Biz monitorda əslində görürük fragmanı, teaser-ı görürük və qeyd edim ki, bu filmi bir daha qeyd edim. 9 dekabrdan etibarən ölkənin bütün kinoteatrlarında izləmə şansınız olacaq. Dostlar, izləyici nəyi görəcək bu filmdə, nəyi anlayacaq, nəyi öz həyat fəaliyyətinə deyim, həyatına mı deyim, hekayəsinə mi filmdən alıb qatacaq?
Mənə elə gəlir ki, dərin düşündükdə filmin adı bir çox şeydir, nazik mətləb. Bu çox incə məqamdır və mən ümumiyyətlə şəxsən özüm fərdi olaraq elə düşürəm ki, sevgi və şəxsi münasibətlər çox incə məqamdır. Dövrümüzdə təəssüflər olsun ki, bu çox nadir rast gəlinən bir şeydir. Artıq meyarlar dəyişilib, sevginin ölçü vahidləri, göstəriciləri dəyişilib. Bizim bu nağıllarda, köhnə kitablarda oxuduğumuz bir sevgidən bəhs olunur. Mütləq ki, indiki dövrümüzdə o sevgini yaşayanlar, onu daşıyanlar var və onlar özlərini tapacaqlar. Aha. Tamaşaçılarımızın bəlkə də xəbəri olmaya bilər. Mən istəyərim ki, siz qısa bir məlumat verəsiniz ümumiyyətlə bu Nazik Mətləb filminin və ssenarinin, filmin ssenarisinin mövzusu haqqında. Çünki mən bilirəm ki, müəllim-tələbə sevgisi burada əks olunub. Aha, buyurun, elə siz davam edin. Çox spoiler vermirəm. Qoy biraz maraq oyadalı tamaşaçılarda ki, gedib baxmaq istəsinlər. Bundan oyuna məlumat verməyəcəm. Elə Bakıdan regiona ezam olmuş müəllimin, yəni Rüstəmin personajının tələbəsinə olan açılmayan sevgisidir, hansı ki illərlə davam edir. Məktəb bitir, onlar həyatın müxtəlif mərhələlərində üz-üzə gəlirlər. Sonluq faciədir, yoxsa xoşbəxt? Onu artıq söyləyəm. Onu baxmaq lazımdır. Rüstəm, siz necə düşünürsünüz? Ümumiyyətlə, bir müəllim öz tələbəsinə aşıq olmaq haqqına, hüququna sahibdir, yoxsa yox? Belə bir şey başınıza gələ bilərmi? Çünki siz özünüz də həm də coğrafiya müəllimi ixtisasınız, yəni elə olub. İşləmişsiniz mi ümumiyyətlə coğrafiya müəllimi? İki həftə. O zamanlar mən coğrafiya müəllimi olanda daha çox məşhur idim. Çünki də təzə dünya birincisi olmuşdur və artıq çox brendlərdə çalışır. Təsəvvür edək ki, Nübar, sinifə müəllim daxil olur və dünyanın ən yaxşı modelidir həmin insan. Plus yaradıcı insanlara, bir tanınmış bir insanlara mən dərsində oturan insanlara heç edə bilmirdim. Kimsə girirdi, kimsə girmirdi, amma böyük səhətdə girir dərsimə. O, fərqli-fərqli mövzuları danışırdı. Amma dərsə girməyənlər də olur hətta. Olur. Yəqin ki, oğlanlar idi kompleks yaşayan. Baxdım ki, bu iş mənim. Yəni, real həyatda, Rüstəm, müəllim fəaliyyətinizi davam etdirsəydiniz, qısacası, başınıza belə bir hadisə gəlsəydi, öz tələbənizə aşıq olsaydınız, Etiraf edərdinizmi, yoxsa elə filmdəki kimi içinizdə saxlayıb o acını yaxmalısınız? Yəni, müəllimin də sevmək haqqı var belə başlarda. Bizdə mövzuda müəllim şagird söhbəti deyil. Tələbə. Tələbə söhbəti. Yəni, bunlar artıq müəyyən bir yaş həddindədirlər. Və o vaxt ki, dövrdə müəllim-tələbə münasibəti yox idi, yəni yaxşı baxın. İndiki dövrdə də bir şeyimiz var. Amma belə deyim də sizə də, məsələn, o qızda olan çılgınlığı, enerji, onun həmin dövrdə o auranı, insanları, yəni o qayda qanunu saymamağı. Yəni bu müəllimi biraz ona qarşı olan hisslərin oyadır. Sonra bu mənim fəndimdən çox zəif olduğuna görə, bu gəlin mənə təqib edir, biz ona dərs keçirəm, ona imtihanı hazırlaşırıq. Və daha da yaxınlaşırsınız. Yəni, bu öz ailəsinin cəmiyyəti sağı, sol, yəni ki, belə deyim, sadə heç, belə deyim, heç marağında olmur. Və elə bir şeylər olaraq, yəni ki, yavaş-yavaş, müəllimin ona olan sevgisi, amma gizli yəni. Sən qızdakı fərasətə baxıq, dərsdən zəifdir deyə müəllimin yanına gedir ki, dərsdən sonra məşğul olsun, yaxşı qiymət alsın, özünə-özünə hətta aşıq edirsin müəllimini. Mən sevgidən yanayam və sevgi varsa mən orada susuram. Aha, deməli 9 dekabrdan etibarən... Təbii ki. Bəli, 9 dekabrdan bütün kinoteatrlarda Nazik Mətləb filmi olacaq və mən artıq böyük həyəcanla təqdimatı gözləyirəm ki, gedim və bu hekayəni izləyim bizim sevilən aktorlarımızın ifasında. Başqa kimlər olacaq? Hüseyin bəy, hansı azərbaycanlı aktorları biz görəcəyik filmdə? Filmdə baş rollar bilirsiniz, Rüstəm Cəbrayov, Gülizar Qurbanova, Talih Yüzbəyov, Sevinç Əliyeva. Mənim çox sevdiyim Dilşad Baxşıyeva, Nərmin Kərimbəyeva var. Yəni, unutduğum kimsə də ola bilər, amma əsas rollar qeyd etdiklərimdir. Aha, çox təşəkkür edirik sizə gəldiyinizə görə. Bilirsiniz ki, izlədiyimiz hər bir film, kadr, səhnə, seriallar bizim psixologiyamıza da müəyyən təsirlər göstərir. Əvvəlki dövrlərdə sadəcə hekayə bizə təsir edirdisə, indi izləyən hər bir izləyiciyə Fariz dediyi kimi, oradakı kadr da, oradakı effektlər də, oradakı keçidlər də, ötürülən mesaj da, hər şey çox maraqlıdır və artıq izləyici daha çox bu barədə özünü yetişdirir və daha çox iş gözləyir. Biz də inanırıq ki, dostlarımız, həmkarlarımız çox gözəl bir iş ərsəyə gətiriblər və 9 dekabrda təqdim edəcəklər. Odur ki, vaxt itirmədən elə indicə biletinizi alırsınız, yerinizi dəqiqləşdirirsiniz.
götürürsünüz, nazik mətləmi izləyirsiniz. Biz isə keçirik filmlərin insan psixologiyasına təsiri.